Amerika Birleşmiş Ştatlarının canım sərhədindəki vəziyyət milli təhlükəsizliyə təhdid yaradır. Belə ki, son 6 ayda sərhəddə miqrantların saxlanılması hallarının sayı artıq 1 milyona yaxınlaşır. Birleşmiş Ştatların sərhəd patrol xidmətinin rəisi Jason Owens belə deyib, onun sözlərinə görə sərhəd pozuntusu hallarının artımı əsasən Meksika kartellərinin fəallığının artması ilə bağlıdır. O, miqrasiya siyasətini sərtləşdirməyə çağırıb. Xatırladaq ki, 2022 və 2023-cü illərdə Birleşmiş Ştatlar sərhəd patrolu canım sərhədini pozan 2 milyondan çox miqrantın saxlanıldığını bildirib. Bu da bütün zamanların ən yüksək göstəricisidir. Prezident Joe Bidenin administrasiyası sığınacaq almaq hüququ olmayanların deportasiyası kimi yeni tələblər irəli sürüb. Lakin bu miqrant axınını dayandırmayıb.